az adlı blokum da var. Bilirsin, Narınca İngilabı da hala yazı var. Taliyet var İtalyanın, bu da müşahidatı misyasının rəhbəri. Geldi bizimle görüşdü, Əli bəy, Hüseyin bəy mənimle görüşdü. Biz az adlı blokum iş başlamadı. Dedi ki, eğer siz istəyirsə bir hökumətlə danışaq, 35 nəfər müxalifətdə siz hansı liderlər deyiz, fərdi yoxdur. 35 nəfər də iqtidar hansı liderini sizə versə, ona mahkumlar. Və bu 70 dairədə İlyas Seçicisi yerdə qalan zaten 50 yeri də buraxın hökumətə, yəni kim istəyir qoyur, getsin. Yəni parlamentdə ən az çoxluq hökumətin əlində olsun ki, qorxması ki, parlament çevriliş ola bilər. Onda mən razılaşdım, bunun çox uğurlu bir təklif idi. Onda Əli bəy dedi ki, yox, bizə 75 yer verərsiniz. Hakimiyyət razılaşmışdı bunu. Hakimiyyət 35 nəfər razılaşmışdı, amma Əli bəy dedi ki, yox, biz 75 nəfər istəyirik. Onda təbii dedi ki, siz dövlət çevriliş eləməzsiniz, bizim əlimizdə. Onda gedin, uzun dizimizin seçiliyəsi gedin. Eyni söhbəti, ayrı fazlalı, mən İqbal Ağazlarında səhv edən bəlimsə, digər bizdə həbs olmanında kim orada var, yadında qaldı bu, amma ayrı fazlalı, İqbal Ağazlarında dəqiq qaldı. Amerika səhvini görür getirdi. Hamı gülə-gülə bizə dedi ki, Amerikan səhvini, siz Talibetin təklifini niyə qəbul eləmədin? Onda ayrı fazlalı dedi ki, mən bir dənə yeri öz gücümlə əldə etməyi 35 dənə danışıqla əldə edilən yerdən üstün hesab edir. Onda xarici güldü, dedi, gedin o yeri əldə elə. Və seçkilər oldu, demək olar, cəmi 3 nəfər, 4 nəfər adamı hökumət ora saldı. Bu nə deməkdir? Bu Talibetinin bizə bu təklifini çox adam qəbul edilməsini, xəyanət kimi, satqınlar kimi, pan. Bu, çünki Azərbaycanda demokrat haqqında təsəvvür yaramsın. Nədir? Azərbaycanda adamlar düşünürlər ki, demokratda bir prinsip var, çoxunluq prinsipi. Kim çoxdur, hakimiyyət onundur. Amma unudurlar ki, demokratiya ikinci bir qızıl prinsipi var. O zaman ki, çoxunluq prinsipi ilə problemlər alınır, onda konsensus prinsipindən istifadə edə bilər. Baxın, Lenin hakimiyyətə gələndə belə bir məşhur olduğu bir sözü var ki, xalq bizi seçir, biz başevikliyik, çoxluğun. Demək, bizi azlığı əzmək hüququmuz yaranır. Və başlarda güllərəmə qadətləri, mənşəbdir ki, azlıqsız. Halbuki, demokratiya deyir ki, çoxunluqda olduğun vaxtda konsensusa, razılaşmaya getməlisin. Yəni, o günü biz 35 yerlə razılaşsaydık, həm elə bu demokratik bir seçki olacaqdı. Çünki konsensusda, bilirsiniz, bu demokrat, həm də Azərbaycanda parlament fraksiyası yaranacaqdı və küçədə gedən proseslər parlamentin daxilində olacaqdı. Və Azərbaycan bundan çox şey olacaqdı. Həm inkişaf eləyəcəkdir, həm yeni Azərbaycan partiyası özü də inkişaf eləyəcəkdir. Çünki arasında bir dəqiqə şəffaflıq olacaqdır, dövlət orqanlarına nəzarət olacaqdır. 2005-ci ildə, 2011-ci ildə bizdə neft bumu oldu. Həmin vaxtda parlament 35 deputat olsaydı, bir o qədər nefti oğurlaya bilərdi, bir o qədər dağıtıcılıq ola bilərdi, bir o qədər vətənə xəyanət ola bilərdi, yox. Amma 3-4 dənə müxalifət üçün, onlar da danışıq, onlar razılaşmayla. Təbiyyət bu da indir demokratın. Gedilər, düşdürlər, müəyyən çərçivədə deputatlıq elədilər. Yəni, Bərman, o zahid oruç tamamilə düzdür. Belə bir söhbət olur, mən onun iştirakçısıyam. İndi bəziləri boynundan atıbəlim, arvacını çıxın desin ki, Harneşin yanında dedi mi ki, bizə mən bir dənə yeri öz gücümüzdə... O Harneş dedi ki, zaten 35 yeri öz gücümüzdə almasa sizə verən yoxdur. Yəni, biz deyək ki, yəni, inanırsa yudacaqsınız, biz danışaq müdaxilə olmasın seçir. Siz gedin bu dünyanın bu parlamentdən. Bunda dedik o, Ərcan dedik 75 yer, Arifacın dedik bir dənə yer danışıqsız əldə etmək, mən danışıq. Halbuki ki, danışıq özü demokratiyanın qızıl prinsiplərindən biridir. Məsələn, bugün mən, bizim partiyanın eləcə də mənim bəzi atdığım adımları xəyanət kimi, iqtidara saxlanmaz kimi, belə bir yozurlar. Çünki demokratiyanın nəzəriyyəsini bilmirlər. Demokratiyanın nə olduğunu bilir. İranda bir atılan misal var. Biri ağzında deyir, soğan yeyir, soğuşurlar, neyse deyir, Almanya yeyirlər. Əsən deməklə Almanya yeyir, gözünə yer gəldi, bilinir ki, sən Almanya yeyirsən, da soğan yeyirsən. Kim çadı? İndi də Azərbaycanda insanlar demokratiya, demokratiya deyir. Amma demokratik prinsip və dəyərlərin həyata keçirməsi gələndə bir də basar ki, hamı diktatura çevrildi. Heç kəs demokratiyadan danışmır. Bayaq dediyim kimi, kans, bugün hökumət hətta bir vaxt Amerika dedi, Amerika səhvindən belə bir söhbət çıxmırdı ki, bəs iqtidarla əməkdaşlıqla
Mən onda endüzyu burada səhv edirəm. Endüzyuya dedim ki, bu bir kilis saytında çıxıbdır, ona görə bu deyirəm, o xəbərlərdir. Deyik, sədəcə o mənə belə dedi, onu deyirəm. Mən dedim ki, siz deyirsiniz ki, Azərbaycan iqtidarı istəyir, müxalifət əməkdaşlarız, müxalifət özünün Azərbaycan, biri biz. Azərbaycan Demokrat Partiyası olan, biz iqtidarın kiçik kanadı olmağa fraksiya hökuməti yaradılsın. O kiçik fraksiyanın kiçik kanadı olmağa razıya. Bir dənə yer versin, bir icra hökuməti versinlər, bəlkə orada o icra hökuməti. İdarəni baxsınlar ki, tutaq ki, doğrudan da necə idarə etmək olar.